Bəli, etiraf edirəm ki, Şuşadan konserini mən aparmışam. Onu da xarici işlər nazirimiz Matka Kartyan məni tırkaladı. Əslində mən unutac aparırdım. Bir dənə axtafaydı. Onu da kisədən uğramışdım. Dedim, Yerevana gedəndə lazım olardı. Əlatanda tabaq, həqiqətdir. Unutacı da aparada biz Azərbaycan əskərləri yolda tutdu. Həştürüt elədilər belə. Bəli, Matkakatıya mən tırkalıb çıxartmışam, kondisioneri vermişəm Ayarikə. Ayarikə götürüb gedib. Ayarikin babası 70-ci illərdə saman oğurluğusunda tutulub. Sonuçta da Kəlbəcərdən simalar oğrayanda belə tutublar. Də qoşuldum onlara, dedim dostlardan, ağayrım gedirik də Yerevana, yollardır, sıldırım qayalar, əlimizdə bir şey aparaq da, burada nə var qəbahədik? Biz də səyi kondisioneri özünü götürüb aparmışıq, motor qalıb divarda çöldə. Sonsuz kondisioner nəyə lazım? Demək biz səyik də yoldaş hakim, səyik. Elə bildik 06 motoru zadı gedir ona, elə özünə.